Bu günləri şorqoğalı hazırladım. 900 qram un, 1 xörək qaşığı maya, bu qədər duz, sarı kök, 1 yumurta və su əlavə edirəm. Su 1 stakan tökürəm, lazım olsa yenə tökəcəm. 1 stakan əlavə eləmişdim, amma yenə lazımdır deyə. Yəni tam 1 stakan yox, yarısını tökürəm. Xəmir hazır oldu, amma baxın, yapışır. Mən indi buradan götürəndə bunu unlayacağım və qoyacağım xəmir özünə gəlsin. Milli, şirini. Xəmiri hazır oldu. Strejlə bağladım. Üstünü də bağlayırıq. Və qoyuram istəyirəm. Özünə gəlsin. Saxlayıram, bir yarım saat saxlayacağım. Özünə gəlsin. Cirə, zirə, bir də ki raziyana. Mən belə bütöv saxlamayacağım. Bunları kofemolkadan üyüdəcəm. 250 qram kərə yağını əritdim. İçinə həmin üyütdüyüm zirəni, cirəni və raziyanı tökürəm. Duz, birazca da sarı kök. Töküb belə qatışdırırıq. Bu xəmirin içinə sürtdüyüm həmin o yağ olacaq. İçiliyi üçün 100 qram kərə yağını əritdim. 1 belə stakan un. 1 stakan əlavə elədim. Bu da yarısı. Biraz duz və sarı kök əlavə edirəm. İndi bunu umaç kimi ovxalayacağım. Biraz qarabiber də əlavə elədim. Və həmin yenə zirə, cirə, bir də raziyana. İçliyinə stakan yarım un əlavə eləmişdim. Yarım stakan da əlavə edirəm. Xəmir özünə gəldi. Vav, maşallah, baxın. İndi bunu açıram və 12 hissəyə böləcəm. Biraz un lazım olacaq bizə. Çünki yumuşaqdır. Xəmiri 2 hissəyə bölürəm. Hər hissədən 6-6 kündə edəcəm. Kimi 9 edir? 9, 10, 11. Bu resept mənim mamamın reseptidir. Həmişə hazırladığı. Belə-belə kündələr eləyirik. Düz 12 dənə. Kündələri hazırladım. Burada məndə 11 dənə kündə oldu. Xəmir qıraqda qaldıqca daha çox şişir. İndi bu 11 dənə buradadır. 2 dənə də belə yekə elədim. O bursu kündələrdən daha yekə elədim. Biri altına biraz qalın olmalıdır. Və bir də ki üstünə. Üstünə altı paxlava kimi elə bir qoğalda da biz elə eləyirik. İndi bilmirəm başqalarını. İlk xəmiri biraz qalın olmalıdır o burslardan. İnşallah açıram. Kim hansı oxlu ilə rahatdır, onunla aça bilər. Mənə bu sadə düz oxlular olmur. O daha mənə rahat. Mən belə taxtanın üstünə yaydım. İçinə, hərəsinə döl qaşıq tökürəm. Elə qaşıqla eləməyəcəm. Həmişə biz balaca olanda bizdə nənəm, anam həmişə belə əllə yayırdılar yağı. Ona görə mən də silikonla eləmirəm. Əllə hər tərəfinə yaxşıca yağı yayıram. Hazırladığım içliyi hər mərtəbəsinə əlavə edəcəm. İndi belə bütün 12 dənə elədiyim kündələri açıb üst-üstə yağlayacağım. Üstünə həmin içliyi töküb elə hamısını edəcəm. Üçüncünü də açdım. Elə həmin taxtanı götürürəm. Burada hələ ikisini eləmişəm. Burada üçüncüdür. Bitişdiririk, əlimizlə yapışdırırıq. Yapışsın. Qıraqlarını, əsas qıraqlarını eyni olsun. Düşmür. 3. Hazır elədim. Hazır oldu. Bütün qat-qatları bir-bir açdım, yağladım. Lili, gəldin sən də. Gəl. Bir-bir qatları açdım. Yağ əlavə elədim, yəni yağladım. Və sonra içlik eləmişdim, onu tökdüm. Elə hamısını qutardım. Bu sonuncu və axırıncını dediyim kimi bir ilki, bir də axırda xəmiri biraz qalın eləmək lazımdır. İndi başlayıram kəsməyə. İndi hamını bildiyi kimi bunu belə düz-düz, kim istəyir böyük eləsin, kim istəyir balaca eləsin.
Mən orta eləyəcəm. Nə balaca, nə böyük qoyulur. Belə düz-düz kəsirik. Bu şəkildə doğrayıram. Belə vururuq bu şəkildə və əlimizlə vururuq. Əlimizin birini sola, birini sağa, belə. Yəni çox balaca diləmədim, çox böyük də istəmirəm. Və bunu yığıram bir qaba. Belə vururam. Vurandan sonra da yaxşıca belə. Yəni qorxmaq lazım deyil də, sıxmağa görə. Belə dırıçqa, yamıçqa qoyuruq. Yamıçqa da eləyib qoyuruq. Belə hamısını bunları belə eləyib yığacağım. Biraz özünə gələndən sonra sobada pişirəcəm. Baxın. Gündür dənə alındı. Üstünü yumurtalayıb sobada pişirəcəm. Qovalar özlərinə gəldi. Maşallah. Topuş olublar. Hələ pişmədən belə qəşəng şişiblər. Üzərini yumurtalayıram və çörək otu üzərinə töküb qoyuram sobaya. Yaxşıca hər tərəfindən yumurta çəkirəm. Yumurtanın ağını eləmirəm. Çoxları sarı ilə qaçışdırır, vurur. Mən elə xoşlamıram. Qoyuram sobaya bişməyə. Hazır oldu. İndi isə dadına baxıram. Yəqin ki, hər kəs qoğalı çox sevir. Əsas da şirin çayla çox dadlı olur. Siz də hazırlayın. Nuş olsun. Çox dadlıdır. Yumuşaqdır. Həm xırt-xırt edir, həm də ki yumuşaqdır. Hər kəs öz anasının yeməklərini çox sevir, çox bəyənir. Mən də əlbəttə ki, çox. Qoğalın həmişə anamın pişirdiyini daha çox bəyənirdim. Qoğalı anam da həmişə xırt-xırt eləyirdi. Yəni biz də ailəmizdə daha çox elə sevirik. Kimdə necə istəyir, hər kəsin öz ağız dadına görə. Siz də hazırlayın. Nuş olsun. Abunə olub like qoymağı unutmayın. Sizin üçün bir tıkdırsa, mənim üçün böyük bir motivasiyadır.